Ermənistan baş naziri səlahiyyətlərini icra edən Nikol Paşinyan mühüm açıqlama verib. Hökumət başçısı Azərbaycanla sərhəd məsələlərinə dair yeni müqavilə imzalanacağını təsdiqləyib. Nikol Paşinyan bu barədə məlumatı ilk yayan şəxsi Serk Sarksyanın kürəkəni, hazırda İtaliyada yaşayan Mikhail Minasyanı da tənqid edib. Bəli, Azərbaycanla yeni müqavilə imzalanacaq. Əgər həmin sənəd anti-ermənidirsə, niyə Minasyan həmin sənədin yalnız bir hissəsini yayımlayıb deyə Paşinyan sual edib. Xatırladaq ki, Mikhail Minasyan Azərbaycanla Ermənistan arasında Rusiyanın vasitəçiliyi ilə imzalanacaq yeni müqavilə ilə Qazaxın 7 kəndinin, Naxçıvanın Kərki kəndini Azərbaycana qaytarmağı nəzərdə tutan Azərbaycanla Ermənistan arasında demarkasiya və delimitasiya məsələləri üzrə birgə komissiyanın yaradılması barədə yayılan xəbərləri təsdiq edib.